Bayerisch Motoren Werke 8 Kısaca olarak BMW. Başovsi Bavariyanın Münhen şəhərində yerləşən Alman lüks avtomobil və motosiklet istehsalçısıdır. Hal-hazırda BMW dünyanın ən iri avtomobil istehsal edən şirkətlərindən biridir. Mini, Rolls-Royce şirkətlərinin səhmlərinə malikdir. Təkcə ötən 2025-ci ildə dünyada 1.3 milyon BMW avtomobilləri satılmışdır. Bunun nəticəsində ümumi gəliri 55.3 milyard, xalis gəliri isə 2.7 milyard olmuşdur. Hal-hazırda BMW-də 106 min insan əmək fəaliyyəti ilə məşğuldur. Azərbaycandakı rəsmi distri Britorisə in Protext Motorsdur. BMW şirkəti Münhendə təyyarə mühərriklər zavodu kimi Karl Friedrichs, Ralph Camillo Castillon, Max Preiss tərəfindən 1916-cı ildə təsis edilib. İlkin dövrdə qəbul olunmuş və hazırda istifadə olunan ağ-mavi rəngli emblem fırlanan təyyarə provellərinin təsviri BMW-nin ilkin təyinatını nişanəsidir. İlkin dövrdə şirkət Avstriya-Macaristan üçün V12 tipli mühərriklər istehsal etməyə başlayır. Tezliklə RATP əlavə pula ehtiyac duyur və kampaniyanı tərk gedir. Onun yerinə Avstraliyalı sərmayəçi Franz Josef Pop firmaya rəhbərlik etməyə başlayır. 1-ci Dünya Müharibəsi ilə məğlub çıxmış Almaniyada hərbi qüvvələrə məhdudiyyət qoyulur. Bundan sonra Almaniyada təyyarə istehsal edilə bilməzdi. Beləliklə BMW-nin mühərrik istehsalı Almaniya üçün yararsız oldu. 1922-ci ildə BMW Münhendə özünün bugünkü əsas binasını tikir. Nəzərinizə çatdıraq ki, hal-hazırda həmin bina Şəhər Olimpiya mərkəzi kimi də fəaliyyət göstərir. 1923-cü ildə Münhendə ilk BMW motosikletləri istehsal olunmağa başlayır. 1928-ci ildə BMW Turin-də avtomobil zavodu alır və özünün ilk maşınını istehsal etməyə başlayır. 1934-cü ildə şirkət ayrılır. Təyərrüm hərəkətlərinin istehsalı müstəqillik qazanır. BMW Flagmatarenbau GmbH bir şirkət olaraq ayrılır. 1936-cı ildə BMW şirkəti 2 litrlik mühərrikli BMW 328-in istehsalına başlayıb. Bu maşın o zaman Berlində keçirilmiş Olimpya yarışlarında Avropa idman avtomobilləri sinifində ən böyük müvəffəqiyyət əld etmiş İşdi. 1939-cu ildə BMW şirkəti Berlin-Spandau-da yeni Brandenburg Motorenwerke şirkətini alır və onunla birlikdə Berlin yaxınlığındakı Badstorf və Sulisdorf-da xüsusiləşdirilmiş zavodlara sahib olur. İkinci Dünya Müharibəsi dövründə BMW əsasən Almaniya ordusu üçün reaktiv motorlar istehsal edirdi. 1945-ci ildə müharibədən sonra onun bu fəaliyyəti qalıb tərəfin gözündən yayınmadı. BMW-yə 3 illik istehsal moratoriumu qəbul edildi. Bundan əlavə müharibədən sonra BMW BMW-nin demək olar ki, bütün zavodları bombardimanlar nəticəsində məhv olmuşdu. Hər şeyə yenidən başlamaq lazımdı. 1948-ci ildən başlayaraq BMW R2 tək silindrli motosiklet və 1951-ci ildə BMW müharibədən sonra özünün ilk avtomobilini istehsal edir. BMW 501. 1955-ci ildə BMW, Dwa Werk GmbH şöbəsi yenidən fəaliyyətə qayıdır. Şirkət təyyarə mühərrikləri üzərində mütəxəssisləşir. MÜZİK Isetta modeli ilə şirkət kiçik avtomobillər klassının tarixini başladır. 1956-cı ildə idman avtomobilləri olan 503 və 507 modelləri istehsala buraxılır. 1959-cu ildə BMW şirkəti satışa çıxarılır. MÜZİK 1965-ci ildə BMW Trawibvog GmbH şöbəsi satıldı və sonrakı 25 il ərzində şirkət təərrüm hərəkətlərini düzəltməkdən imtina edir. 1974-cü ildə BMW ilk dəfə ABC sistemli 3.0 S-klass avtomobillərini yarışlara çıxarır. 1980-ci ildə ABC sisteminin sənaye istehsalatı və Formula 1 yarışları üçün mühərrikin istehsalatı başlanır. BMW-nin M3 siklləri Paris-Stakar rallisini udur. Daha sonra həmin yarışda yenidən 3 dəfə qalib gəlir.